Bakın Erşen'in yokluğu var arvadın bölündə. Allah'a and olsun. Erşen o arvadın bölündə niyə oturur? Onun ailədiyə oturur. Ona sual ver. Yeni bir onun ailədə oturma gəlmir. Berba. Onun ailədə çox böyük Əlbəttə ki, hər arvad var. Hər arvad olmasa burada nə gəzinirlər? O gəlin onun yerində olanda pulun oğru iflaçıq. Ondan da onlar boşanıbdır. Onlar indi ailə deyil. Mən gəlib orada dururam. Oradan bunların palkonu göstərən, mən cəmaatı yardım irəli getdim. Aha. İrəli gedəndə getdim ki, uşaq yerdədir. Aha. Uşaq yerdədir. Mən görəndə qışqırdım, uşağı gördüm, qışqırdım, ağladım. Kənan, elədi. Özüm mənə dedi ki, dedim ki, 8 dəqiqə qabaq, dedi ki, cəmaat qaçır. Yox, cəmaat qaçır. Yox, mən qaçdan heç kim qaçdığını görməmişəm. Mən düzünü deyirəm. Kənan suyun içində idi. Mən belə gedən suyun içində, belə başım gördüm üstümə su töküldü yuxarıdan. Aha. Belə başım qaldırdım çünki yuxarıdan su tökülür. Su hardan gəlir? Bilmirəm hardan tökülür. Bunların patronundan tökülür, hardan tökülür, amma belə bilmədim ki su hardan gəlir. Başınıza su tökülür. Amma su tökülür, uşaq da suyun içində, mən də suyun içində. Mən orada öz yoldaşıma zəng elədim ki, ay Salman, Erşənə xəbər ver ki, uşaq düşübdü. Mən öz yoldaşıma zəng elədim ki, Erşənə zəng elə, uşaq düşübdü, mən skoru ilə getdim xəstəxanaya. Mən də xəstəxanaya çatdım ki, uşaq bunlar hamısı gəlibdi. Oradadılar. Uşağı oradan götürdülər içəri. Siz liftdən çıxdınız, qayıtdın, hələ hətta dedin ki, Yasəmən, sənin boynun qırılsın. Kənan öldü. Elçin öldürdün sən. Elçin nizamıya. Elçin gəlsin bura. Bir də. Ondan 200 ay nizamı gəlsin. Nizamı gəlsin. Elçin gəlsin, nizamı gəlsin. Öz oğludur. Bəli, açılmır onun içi. Xoş gəldim xanım. Məni dinləyin. Nə sözləri var məndən? Az sən elçini gətir bura, nizamı gətir. Oğlunun üstündən yayınır. Gəlin mən açım sandığı, tökün pambığı. Bacı zəng eləyib həmin vaxtı qardaşa. Həmin vaxtı da bacısı Nailə dedi ki, həmin axşamı. Nailə dedi ki, mən zəng elədim. Qaqam bana acıqlı cavab verdi ki, nədir, nə istəyirsiniz, canımı boğazıma yığdınız. O kamera görüntüsü, niyə məhz blokdakı elə həmən günün görüntüsü yoxa çıxıb? Qalan bütün günün görüntüləri var, təsəvvür edin. Amma məhz Kənanın öldüyü günün görüntüsü yox. Birdən Nailə dedi ki, verilişə baxırdı, dedi ki, xala. Dedi, ay xala, dedi, burada damofon var, dedi, burada kamera var, dedi. Gəl buna bax, Nailə dedi. Aha. Belə gəldim damofona baxan da, dedim illah yaxşı, sevindim. O qədər sevindim ki onu görəndə. Aha, fark, dedim, görüntünü gördün. Nailə deməli axşam... O görüntüdə kim var idi? Yox, onu da görmədim. Nailə dedi ki, xala, gəldim axşamlarda buna baxdıq, peşinə çıxmadı. Bu ailə iddia edir ki, müstəntiqə səhv telefon verilibdir. Nə verilib? Başqa bir telefon verilib. Xeyr. Amir deyir ki, namaz qılırdım, deyir, yoldaşım... Balkondan baxıb ki, səs küy var. Kimsə dalaşır, nətəsinizsə. Ha, deyir, namazı qıldım, durdum ayağa ki, davadı, bilmirəm nədir. Yoldaşım, dedilər ki, da elə ki, baxışdan bilinir ki, ora adam yıxılıbdır. Deyir, yoldaşım, deyir, Kənandır. Deyir, mən durdum, qaçdım ki, düşəm həyətə gedim da ora. Deyir, həmin vaxtı iki dənə arvad gəldi. Arvad gəldi, deyir, arvadlarına deyir. Daxıldım, oldum evə, deyir, evin işıqlarının heç biri yanmırdı. Başa düşmədim, o iki xanım kim idi evə girən? Deyir, tanımam, qaranlıq idi. Nizami sizin nəyiniz olur? Nizami qonşudur. Sizin qonşunuz. Nicat sizin nəyiniz olur? Mənim heç nəyim, onu da qonşudur, mənim də qonşudur. Tanıyırsınız mı onlarla əlaqələr? Bəli, Nizami orada qonşudur, qonşu kimi tanıyırım. Anası aşağıdan gələndən sonra palkonda getdi, stolu nə qoydu, ayaqda yuxarı şkafa baxdı ki, polkuya. Mənim oğlum orada siqaret pul gizləyirdi, elə oğlum bura çıxdı, buradan da yıxıldı. Xoş gədəm xanım. Bu belə oldu.